Azərbaycan ordusu Laçının Səfiyan kəndində mövqe tutub. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda deyilir ki, 26 oktyabr səhər saat 08:05-də Ermənistan silahlı qüvvələri yeni humanitar atəşkəsi pozaraq Laçın şəhəri istiqamətindən Laçın rayonunun Safiyan kəndində yerləşən Azərbaycan ordusunun bölmələrini top atəşinə məruz qoyub. Qeyd edək ki, adı çəkilən Səfiyan kəndi ilə yüksək strateji əhəmiyyət daşıyan Laçın dəhlizi arasında olan məsafə 9 kilometrdir. Buna əsasən demək olar ki, düşmənin tam mühasirəyə alınmasına çox qısa məsafə qalıb. Allah ordumuzu qorusun.